Jurnalist Əfqan Muxtarlı qohumlarının yas mərasiminə görə həbsdən müvəqqəti olaraq evə buraxılıb. Zaqatala rayonunda keçirilən 40 mərasimində iştirak edən Əfqan Muxtarlı fevralın 10-da təcridxanaya qaytarılmalıdır. Jurnalistin bacısı, bacısının və qardaşının uşağı 2017-ci il dekabrın 31-də dəm qazından boğulub. Onların hər üçü dünyasını dəyişib. Araşdırmacı jurnalist Əfqan Muxtarlı həmin il mayın 29-da Gürcüstandan oğurlanaraq Azərbaycana gətirilib və həbs edilib. Sərhədi qanunsuz keçmə və qaçaqmalçılıqda ittiham olunan jurnalist 2018-ci il yanvarın 12-sində 6 il müddətinə azadlıqdan məhrum edilib. Əfqan Muxtarlı Müdafiə Nazirliyində yeyintilər, ölkə başçısı İlham Əliyevin Gürcüstandakı biznesi ilə bağlı araşdırmaların müəllifidir.